Bəxtiyar Hacıyevin barəsindəki həbs qəti imkan tədbirinin artırılması barədə Xətai rayon məhkəməsinin qərarından verilmiş qərardan daha doğrusu apellyasiya şikayətinə bugün apellyasiya məhkəməsində baxırdı. 2 saatdan artıq idi ki vəkillər Prosesdə heç nə, yəni şikayətimiz təmin olunmadı. Xətai rayon məhkəməsinin qərarı qüvvədə qaldı. Həbsin uzadılması ilə bağlı. Bəxtiyar bəy iştirak edirdi. Bəli, Bəxtiyar bəy. Özünü necə hiss eləyirdi? Yenə həmişəki kimi aclığı davam edir və özünü çox halsız, yəni yaxşı deyil. Fəxrəddin müəllim, siz bizə məlumat verəndə biraz çoxdur oldu. Necə oldu? Deməli, Rəfiyyər Hacıyev arasında həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı Xətai rayon məhkəməsinin qərarı olmuşdu. Həmin qərardan apellyasiya şikayəti verilmişdi. Bu günləri həmin apellyasiya şikayətinə baxıldı və Xətai rayon məhkəməsinin qərarı qüvvədə saxlanıldı. Həbs qəti imkan tədbirinin müddətinin uzadılması barəsində qərar qüvvədə saxlanıldı. Müdafiənin vəsadəti təmin olunmadı. Səhhəti necə idi? Səhhəti çox ağırdı. Yəni onda baş gicəlləmələri var, sonra qan təzyiqi var, qan təzyiqi düşür, sonra ürək döyüntüləri var. Sağlamlığı durumu yaxşı deyil. Ağır belə xarakterizə bilmək. Vəkillərin bundan sonrakı addımı nə olacaq? Bundan sonrakı addımlar təbii ki, Avropa Məhkəməsi ilə müraciətlər olacaq və müraciətlər olunur. Və təbii ki, o yeni qərarlardan Avropa Məhkəməsinə təqdim göndəriləcək. Və digər qəti imkan tədbirlərinin verilməsi barədə yeni-yeni vəsadətlər olacaq. Çox sağ olun, təşəkkür edirəm.